Salam Sancar TV izleyicileri, hoş gördük sizleri. Bugün bizim müzakirə edəcəyimiz jurnalistika və publisistika özü və problemləridir. Yerindədir mi, doğru yoldadır mı, nələri etməlidir və bunu da o adamla müzakirə etmək istəyirdim ki, o adamın haqqı var. Yəni, kiminsə tərəfində olmayıb heç vaxt. Və ona görə heç kimin tərəfində olmayan bir adamı dəvət etmişəm ki, Azərbaycan jurnalistikası və publisistikası artıq tərəfə çevrilib. Tərəf jurnalistikası var. Bir tərəf jurnalistika yoxdur. Tərəfli jurnalistika var. Publisistika tərəf mövqeyini ifadə edir. Dolayısıyla sözü oynadır, fırladır, don biçir, dolayısıyla mövqeyini ifadə edir. Sərdar Əlibəyli 20 il ərzində mətbuatda gördüyüm və bu 20 ildə 2 dəfə həqiqətləri dediyinə görə həbs olunan cəsarətli bir imzadır, həqiqətli bir imzadır. Heç bir halda həqiqəti heç kimin xeyrinə dəyişməz. Onun dediyi həqiqətlər zamanında onunla bir mövqədən çıxış edən siyasətçilərlə də üst-üstə düşüb. Onda da o tərəf olmayıb. Sadəcə siyasətçilər Sərdarın dediyi həqiqəti deyib. Və yaxud hansısa qəzet də Sərdara qoşulub həqiqəti deyib. Sərdar bir düz xətlə gedib. Bu jurnalistika müəyyən mənada bizdən asılı olmadan, indi bu jurnalistikada insanlarla normal danışmalısan, normal münasibət qurmalısan, elə durub bu aydın kimi elə hamını onu söyəsən, bunu söyəsən, deyir ki, insanlarla münasibət qurmaq lazımdır. Bunun təkcə xəbər tərəfi yoxdur ki, jurnalistikanın. Jurnalistika o qədər janrı var, xəbər janrı var, müsahibə janrı var, söhbət janrı var, pamflet janrı var, polemikası var, debatları var, o qədər janrları var ki. Yəni, insanlarla yollar toqquşur, görüşürsən, yazırsan, hazırlayırsan, portretini işləyirsən, münasibət bildirirsən, hansısa bir kəsim, siyasi kəsim, zaman kəsimində təqdir edirsən, təbliğ edirsən, təşviq edirsən. Görürsən, adam o deyil. Yəni, etimadı sən onun etdiyi uğurlu adımı təbliğ etmişsən, adam səhərisi mövqeyini dəyişib və sən ittiham obyektinə çevirmişsin. Sən filan vaxtı aydını təbliğ eləmişsən, sən filan vaxtı aydından portret yazıbsan. Bu jurnalistikadır, bu durub camatın anasının bazısını söyməli deyil ki. Adamdır, bugün yaxşı işi olub, jurnalistin işi nədir? Xəbəri, informasiyanı çatdırmaq. Bu həm də vətəndaş mövqeyin üstünə gəlib, jurnalist kimi, təqdir edib. İndi bunları niyə deyirəm? Çünki mənim Sərdar bəyə ilk sualım odur. Sərdar bəyə, bax, iqtidar jurnalistikası da, müxalifət jurnalistikası da, mahiyyətində hər ikisi yalanın peşindədir. İqtidar jurnalistikası ona görə ki, analogsuz dövlət qurmuşuq, qələbələr qazanmışıq, Cahanşümül dövləti yalandır, elə deyil. Nə analogsuz ölkə qurulub, nə inkişaf etmiş ölkə qurulub, nə korrupsiya aradan qaldırılıb, nə rüşvət alardan qaldırılıb, nə səhiyyə, lazımi səviyyəyə çatdırılıb. Müxalifət jurnalistikası da mahiyyətində yalandır. Korrupsiya faktını, rüşvət faktını demək bu xalqı doğru yola çıxartmaq deyil. Söhbət xalqı doğru yola çıxartmaqdan, doğrularla yaşatmaqdan gedir. Artıq problem deyil. Hökumət də öyrəşib müxalifətin haqlı və haqsız tənqidlərinə, böhtanlarına və yaxud həqiqətlərinə çox loyal baxır. Yəni, 700 milyon dollar İngiltərədə kiminsə pulu çıxıb, çox laqeyd baxır. Nə bilim, 75 milyon dollara Dubayda ev alınıb, nə bilim, filan şirkət filan kəsindir, normal baxır. Yəni, jurnalistika, iqtidar jurnalistikası iqtidarın əltulasına çevrilib. Müxalifət jurnalistikası da əltulasının dalınca qaçıb hürən itə. Bu çox ağır ifadədir, amma həqiqət budur. Vəziyyətdən çıxış yolunu jurnalistika
tapıb ortaya qoymalıdır. Siyasətçilərlə, nə bilim, ekspertlərlə, dünya tarixinə tapıb jurnalistlərin bir qolu da təhlil, analizdir. Analizini ortaya qoymalıdır və deməli, təəssüf ki, bu yoxdur. Gör, o yerə çatıb ki, şairlər və yazıçılar jurnalistlərin köməyinə gəlir, mövqe bildirməli olur. Və təəssüf ki, sağlam müxalifətin qanadında bir uzağı iki şair yazıcı görərsən. Amma iktidar jurnalistikasının qolunda itətökdür. Sayır, hər gün bir medal, bir ev, bir sayt, bir qəzet, bir holding və bunlar bəhbəhlə, təbliğatla məşğuldurlar, jurnalistika ilə yox. Jurnalistika hərçənd kollektivdir, kollektiv əməyin məhsuldur, təbliğatdır, təşviqatdır. Amma Azərbaycanda nəyin təbliğatı, nəyin təşviqatı gedir? O yoxdur. Səncə necə olmalıdır? Neyin əməliyik? Oh, Aydın bəy, salamlayıram Səncər televiziyasının kollektivini təşəkkür edirəm. Mən ümumiyyətcə, mənim üçün bayaq dedin, 20 ildir Azərbaycan mediası bir şeylərdir, Sərdar Əli Bəylini tanımaq istəmir. Bu, bəlkə ikinci dəfə olar ki, bir Sərdar Əli Bəyli bir media adamı kimi 20 ildə ikinci dəfədir ki, bir belə deyək ki, bir söz sahibi olan efirdən görünür yəni, görsənir. Bunun özü, əslində, o dediyim məsələlər, bəlkə o situasiya dəyişir, bəlkə münasibətlər dəyişir, amma dedi, niyə iqtidar da, müxalifət də bu medialar yalan danışırlar. Valla, mən o kimin yalan danışdığını, kimin doğru danışdığını mən o sahədə hakim münsif deyiləm, amma bunları hər biri mahiyyətcə eynidirlər. Yəni, onun öz kumirləri var bunların. O doğru yalan haradadır, o bizim şimdi deyil. O Rusun yaxşı bir sözü var, Ukajlova Slaya Pravda. Heç kimdə heç kimin rəyinə girməyib, o kimin nə qədər səmimi olduğunu, indi o yadındadır, mən o vaxtı bir vicdanometr yazısı yazmışdım. Bu indi vicdanometr yoxdur ki, verəsən ki, bu jurnalist ucunda tutaq, səhə göstərək ki, bu vicdanlıdır, bu vicdansızdır. Siyasətçilər də elədir. Bu mahiyyətdə fərqi yoxdur. Nə fərqi var ki, sən ya iqtidarın tribunasına çevrilibsən, ya müxalifətin tribunasına. Cəmiyyət qalıb qıraqda, ölkənin problemləri aşıb daşıyır. Hər gün dedi, ney, bu, məsələn üçün, İlham Əliyevin 700 milyonluq, məsəl üçün, Pandera sənətlərindən az çıxır. İlham Əliyevin haqqında heç kim danışmır. Amma tutaq ki, orada Kakoyta Feyziyev çıxır 25 milyonla. Onu dedik-dedik paramparça eləyirlər. Həm iqtidar müxalifət, həm, yəni, yanaşma insanlara adam uğrudursa ya 7 milyon uğradı ya 1 manat uğradı, uğruna doğrudur. Uğruya uğru deyəcəm. Bizdə o yoxdur. O da yoxdur deyə o həqiqətlər orada çuğlaşmır. Əksinə, daha da o yalana meyil oradan çıxır. Adamlar məcburdurlar. O da sizinlə ilə bağlıdır. Medianın ən böyük problemi başından bizdə belə olub. Bu maddi problemlərini həll eləyə bilmir media. O da niyə eləyə bilmir? Burada indi bəllidir, bu reklam verən şirkət, bütün dünyada reklam üzərindən media maliyyələşir. Ya bu ölkədə tutaq ki, Adin Caniyevə reklam rəsmi, bax belə o sənədlə reklam verə biləcək, nə bilim, neçə adam olar məsələn üçün Səncər televiziyasına? Yaxud da ki, Nota qəzetinə, Nota saytına, Nota televiziyasına kim pul verər? Heç kim verməz, çünki onun qarantiyası yoxdur ki, sabah onu çağırıb çarmıqa çəkib müflis eləmək elə. Və belə bir şərtlərdə insanlar məcburdurlar ki, hərə bir yolla o əslində mətbuat və siyasət cəmiyyəti yönləndirmir. Bugün Azərbaycan cəmiyyətini pul, para yönləndirir. Pul da haradadır, adamlar məcburdur. Bəzən o çox az hallarda insanlar hər şeyə arxa çevirmək deməksi kolaydır yəni. Biz elə bir toplumda yaşayırıq ki və hamı bilir, hamımız bilirik gündə gördüyümüz adamlar var oğrular, ondan sonra bax o dediyi rüşvət xorlar, korrupsiyonerlər bu istənilən məclisə girsin məsələn, hamı ayağına yürəcək amma tutaq ki, Sərdar Əli Bəyli gələndə hətta yaxın qohumlar bəzən yan keçirlər ki, birdən şəkilini çəkərlər çağırıb söz deyirlər yəni burada bu medianın əslində problemi deyil bütün cəmiyyət nədirsə cəmiyyət, toplumun durumu, halı nədirsə, mediası da, ordusu da, polisi də, hakimi də, hamısı o cür olacaq. Yəni, cəmiyyətdən kənarda heç nə yoxdur.
Her harda ne görürse o cemiyetin ayrı ayrı aynalardan görüntüsüdür. Ona göre biraz ben gene deyirəm, ben münsif olabilmirəm. Kim yalan danışır, kim düz danışır. Ama bütün hallarda benim gördüğüm nədir? Mahiyyətdə fərq yoxdur. Jurnalistika, bayağı onu doğru dedin, jurnalistika tərəfdir bütün hallarda. Genelde Azərbaycan jurnalistikasının az qala tamamı bugün tərəfdir. Gazete, saytı, ondan sonra ne bileyim, televiziyası, internet kanalları. O tərəf olanda da artık ister istemez o tərəf olduğun tərəf varsa, onun yanında durduqca bir tərəf səni ne kadar korumağa, kollamağa çalışacaqsa, karşı tərəf o kadar səni əzməyə çalışacaq. Ve bu dolayısından o illerden, min illerden bəri gələn böyle təsadüf belə qurulmayıb. O imperiyaların ayrı buyur siyasəti var ya, medyanı da, siyasəti de ondan sonra ne bileyim, hatta hakimiyyətin öz içində qruplaşmalar var bilirsiniz da. Bunlar bir-birinlə canavar kimi ağız-ağıza yatırlar. Hər yerdə bu toplumu bölüblər. Niyə 60 partiya var bu ölkədə? Və medianın sayı birdən-birə niyə bu qədər artdı? İndi sən onu hamdan yaxşı bilirsən. Hələ də Azərbaycanda baş redaktorlar var. Halbuki yazanda hal bu vergül, ki vergülle yazılır məsəl üçün. Amma adam da rahatdır, hər yerdə qəbul olunur. Heç kim deməz eləm üçün, adam ondan heç nə rahatdır ölkə bunun. Tutaq ki, sadəcə jurnalistikanın ümumiyyətcə yazı ilə məşğul olan adam azıcan dilini çox yaxşı bilməlidir yani. Qramatikasından, sintetikasından, fonetikasından, morfologiyasından, hər şeyinlə yani. Adamlar, heç dəxil olmayan adamlar, o niyə? Elə bir şərait yarandı ki, 60 partiya, nə bilim 5000 dənə. Bu fizikada belə bir şey var, akustikada. Fəzada səslər bir-birini boğur. Əks təqdirdə bu ilahidən belə yaranıb da. Və maşınlar getmir. Təsəvvür elə, hər maşının özünə görə səsi var da. Bu səslər bir-birini boğmasa insanları qulağı tuturlar. 60 partiya deməkdir ki, ölkədə 60 siyasi baxış güya var. Və bunlar dilə qurulub ki, hamısı bir-birinə, ikisi bir-birinə salam vermir. Yəni, gərəkəndə, lazım olanda cəmiyyəti toplumu 60 yerə bölüb qarşı-qarşıya qoymaq hədəfinlə bu 60 partiya yaradıb. Mətbuat dilədi. Tutaq ki, baxın, Amerikada nə qədər qəzet olar məsələ üçün? Çox olar da. Amma əsasən ortada nə var? 2200. 2200 tutaq ki, qəzet olsun. Ortada bax, haqqında danışılan qəzetlər var da. New York Times, Washington Times, nə bilim, bu filan filan. Bir 4-5 qəzet. Amerikada filan qədər partiyalar var, siyasi partiyalar. Əsasən 2 partiya var meydanda. Türkiyədə nə qədər partiya var? 3-4 partiya ortada var. Yəni bütün hallarda bu bölücülük ondan elə bölüblər ki, hər yandan bir səs gəlsin və o səslər bir-birini boğsun fəzada. Media səs deməkdir, bu jurnalistikadır, elə siyasət də səs deməkdir. O səslər bir-birini boğur fəzada. O da o səsi meydana, fəziyə buraxanların marağına işdir. Adamlar rahat edir. Hay Sərdar bəy, indi deyim, belə çıxır ki, müstəqil medianın inkişafı üçün şərait yoxdur. Elə belə də davam eləməlidir. Yox, o davam eləməlidir məsələsi deyil. Biz istəsək də, istəməsək də, bayaq sən özün də dedin axı, bizim axı hamıya, toplumda hamı qəhrəman olmur. Həm də bir örnək var da, bir Aydın Caniyev örnəyi var tutaq ki, hə? Bir, indi Aydın Caniyev biraz çox olar da, bir 30 ildir da, elə bilmi? Bir Sərdar Əlibəyli örnəyi var 20 ildir, bir Aqil Alaşov örnəyi var, o da bir 20 ildir falan düzdür. Kənardan adamlar baxırlar, media təzə gələn adamlar baxırlar. Ya Aydın Caniyevin yolunu gedib, ömür boyu zillətdə qalacaq, hə? Ya da tutaq ki, o birisi filankəsin yolunu gedib, burada da heç kimin adını çəkməyə də inanmıyor, tam hər şeyi bilir. Ya da filankəsin, bu ölkədə nə qururlar? Baxın, televiziyalar var idi, adınızda da verilişlər var idi. Yağ kimi verilişi, nə bilim nə, o bu, bu artistlərin də adım, bir veriliş bunların evlərini göstərirdi, bir veriliş bunların maşınlarını göstərirdi, bir veriliş bunların tutaq ki, qardroblarını göstərirdi. Və bizdən asılı olmayaraq, bizim evdə uşaqlara göstərdilər ki, bax, Aydın Caniyev kimi olacaqsansa, atana oxşayacaqsansa, atan kimi olacaqsansa, sənin hər zaman bax belə, heç nəyin olmayacaq. Amma Faiq Ağayevə oxşayarsansa, gör nələrin olacaq. Bunu bilib belə, eynən media delədi. Adam media gələn adam baxır, iki yol var, ya Aydın Caniyev yolu var, ömürlük zillət, ya da filankəs yolu var. Sən sadəcə nə var ki, sözdür.
Dildə sümük yoxdur, söz də dil nə desə onu pülüyüb gedəcək, düzdür mü? Sözü bu cürə dərsən, hər şeyin olar. Hamı qəhrəman deyil ki. Tək-tək adamlar, bütün ümumiyyətcə, müharibəyə milyonlar gedir, milyonlar. 10 minlərlə, milyonlarla adam müharibədə ölür, amma tək-tək adamlar qəhrəman olur. Hər yer, hər yer, mediada, indi xüsusilə Azərbaycanda, hər yer bir səngərdir. Və biz bugün o səngərdəyik ki, o səngərdə fəqət 2 dənə ömrünü əslində vermiş media. Əslində heç nəyə sahib olmamış. 2 adam oturub burada. İndi biz biraz da özümüzə bəraət vermək istəyirik ki, biz düz yoldaydıq, fikrimi dəbildim. Amma bizim yolumuz gerçəkdən mi düz olub? Və arxaya biz nə qoyub gedəcəyik? Aydın Caniyevin, bax Sərdar Əlvəli, nəyi qalacaq məsələm üçün? Neçə kitabın çıxıb aydın? Bir. O da ölüm zülüm bitər. Amma neçə kitab ola bilərdi? 5 kitab. 5 kitab, 10 kitab. Sərdar Əlvəlinin heç bir kitabı da yoxdur məsələm üçün. Sabah bir gün dayın, korona tutdu, öldü, getdi. Nəyi qalacaq? İnternet yazıları var. İnternetdə yazırıq da bu dəqiqə düzdür. Sabah vəziyyət elə gəldi ki, internet vəbşi kapatdılar. Nəyimiz qalacaq biz? Heç nəyimiz. Ona görə deyirəm ki, biz... Yeri gəlmişkən bu internet televiziyalarının, biz, sən də bilirsən, o biri dostlar da bilir, 1-2 il qabaqdan demişdim ki, ya ki, bu mətbuatı formatlaşdıracaqlar. Çünki qəzet print mətbuatında, çap mətbuatın sıradan çıxarandan sonra onun yeri nə isə almalıydı. Həmin o təfəkkürlə ki, bunlar tarixdə qalacaq və bizə ehtiyama çevriləcək. Arxivlərdən, saxlancıların zadan sildilər, atdılar. İndi 5-10 nəfər ayıq tərpənib özü üçün saxlanc qurub gələcəyə nəvəsi desin ki, babam prezidentliyə namizəd olub özü üçün ona buna 5-10 kitab bıraxdırıb, bu heç. Amma bütövlükdə çap mətbuatı zərərsizləşdirildi. Tam sıradan çıxarılmasa da zərərsizləşdirildi. Və bu artıq hiss olunurdu. Həmişə deyirdim ki, mən qəzet redaktoru deyiləm tutaq ki də, amma mənim yazmaq eşqim var da, həmişə yazacağım. Bir yer saxlayın ki, bir yeriniz olsun ki, mən həmişə yaza bilim. Amma bu tutaq ki, azadlıq sıradan çıxdı, yeni müsavatda yazanda qıcıq olur, başqaları hərəsi birinin cibindədir deyə onu demə, bunu demə. İlham Əliyevin üstünə gedir, amma bir icra başçısından yazı verəndə kəsir doğruyur. Yəni, bu da alınmır, adamlarla münasibət pozulur. Yəni, hansı qəzetin, rəhbərin bilmək istəyirsən ki, nə qədər sərbəstdir, o maliyyə mənbələrini eşələ, oradan bir yazı ver, rəsmən təsdiqlənsin ki, bu adam filan kəsin qulluğundadır. İlham Əliyevin də yox, İlham Əliyevin qulluğunda olmaq bəlkə də şərəf olardı. Amma bunlar sıravi, nə bilim, bir maksimumda ən böyüyü bunun nazirdir. Ya, və onda deyirdim ki, bu formatlaşma gedəcək, amma indi bilirsiniz, o formatlaşdırma nəyə gətirib çıxartdı? Bolluca sayt, internet televiziyaları. Deməli, Azərbaycan xalqı girinc qalıb. Elə imkan yaradıblar, elə imkanlar həm hökumət saytlara yaradıb, həm də adamlar özləri üçün elə bir imkan yaradıblar ki, tutaq ki, gün ərzində bütün günü zəbd edir və 10.000, 15.000, 20.000, 30.000 adam baxır. Azərbaycan xalqının işi gücü nədir? Deməli, səhər durub Xural TV-yə baxmalıdır, Laf TV-yə baxmalıdır, APA TV-yə baxmalıdır, Həsən TV-yə baxmalıdır, Hüseyin TV-yə baxmalıdır, axşama özünü çatdırmalıdır, Azəri Freedom-a baxmalıdır, Azərbaycan Saatına baxmalıdır, Türəm TV-yə baxmalıdır. Belə çıxır ki, Azərbaycan xalqı işin gücünü bıraxıb, səhərdən axşamacan bu internet kanalları izləməlidir, like eləməlidir, abunə olmalıdır, rəy yazmalıdır ki, artsın. Və bu genişlik, bu varlılıq, bu zənginlik Azərbaycana nə verir? Zənginlik biz bilirik ki, Azərbaycanda korrupsiyoner bir rejim var. Azərbaycana... Səhiyyədə rüşvət var, təhsildə rüşvət var, icra başçıları balaca padşahlardır, əllərindən gələni eləyirlər. Sahil Babayev bu xalqa düşmənçiliyi ilə məşğuldur, nə bilim, belə də. Baxın, mən o günləri bir... Və Azərbaycan xalqı bu vərdiş eləyib, hər gün bunu eşitsin. Bu nə verəcək? Bir cədə münasibət bildirdim mən, bu...
Sevinç Osman kızınla bu Laf TV'den bilim bu Kural TV reaksiyonu da ben dedim bu böyle olmaz. Birbirinizin kanına susamayın. Tanki dilime yorur adam ben. Ben her zaman böyle düşündüm. Ben mesela çünkü siyasetçiler var. Çok şahsi münasibetim olan, dostluğum olan, ondan sonra ne bileyim, ümumiyyətcə yaranışından beri siyasetçi kimi hiç kabul etmediğim, mesela için hiç böyle genelde büyük mənada hürmet edemediğim adamlar var. Ama ben her zaman çalıştım ki, münasibetler, yani o fəzada, o seslenen münasibetler bizi karşı karşıya gelinde salamlaşmaqdan çekindirmesin. Ben çok rahat, çok rahat. En çok sevdiğim ve hiç sevmediğim adamlarla məclisli, toydu, yastı, tedbir düzde gelirsen de salam verip kefini soruşmaktan hiç vaxtım. Ben mesela çünkü falan kes gelir yolum böyle çöğürüm, beni görmesin. Ben o kompleksi hiç yaşamadım. O kompleksi ben özüm yaratmadım özümde. Bütün hallarda insan yaxşı jurnalist olabilir, yazar olabilir, ne bileyim, biraz radikal olur, biraz loyal da olabilir. Esas mesele insan insanlıktan çıkmamalıdır. Bizim hem de bütün vəzifelerden önünde Allah'ın yarattığı bir insanlık borcumuz da var, vəzifemiz var. O neye məcbur kılır? Mesela için, indi təsavvür etsem ki, pülləkənle düşürük, Aydın Caniyev gəlir, mən də düşürəm. Bizim de birbirimiz aramızda ana kalmayıp, arvat kalmayıp, ya telefonda, mətbuatda çıkmışıq, mən Aydın Caniyevim, bu da Sərdar Əli Bəy, bak birbirimizde söymüşük. Birden burada pülləkəndə yüzə gəldik. Mən her zaman çalıştım ki, o münasibetler oradan ona göre ben dedim yani adamlara demeyi olur da mesela için yandaş değiller yaxşı sözlerinde. Şimdi biri muhalifette yandaştı, biri iktidarda yandaştı. Ama adamlara yallanırsan, yemlenirsen demek doğru değil. Yani şimdi abim o jurnalistkanın jurnalistka olmaqdan belə də şəxsi intrigalarda itib batmağa var. Yani olabilmez ki o Mirşahinle bağlı sənin bir çıxışın var idi. Mən münasibət bildim. Dedim, bu Aydın Caniyev nə istəyir? İstəyir ki, tutaq ki, Cəlal Əliyev Mirşahinin yadına salmasınlar. Əslində, Mirşahin bunu yazmaqla bir daha o məsələni gündəmə gətirdi. Aydının məqsədi nə idi? Məsələn, çox xoş məram da düzdür. Amma mahiyyətdə yenə də həmin şey oldu. O, burada indi bu bizim işimiz deyil. O Mirşahinin biləcəyi işdir. Niyə o zaman el oldu? Bu Cəlal Əliyevlə nə cür davrana bilərdi, başqa cür davrana bilərdi mi? Zaman həm də, indi o bayaq dedini... Ərəblərin gözəl bir sözü üçün... var, deyir, otur qapında, səbr elə, düşməninin meydini aparanda tamaşa eləyərsin. Mənim üçün, məsələm üçün, o elə məsələlər var ki, çox adam çox şeydi. Mən özüm bilmirəm, məsələm üçün, mən özümü necə aparardım konkret situasiyada, özüm haqqında deyirəm, ha. Amma o onun seçimidir artık. Benim için, benim alemde o günden hemen gün keçdi, mesela için. Şimdi tutar ki, Mirşahin söz hakkını itirdi orada, belirli miqyasda. Sen elinde 8 milyon efir, o vaxtda aynes tək idin de, bu belə adları yok idi sağdan soldan. Ama eyni zamanda da tutar ki, ben belə deyən Sərdar Əli Bəyli, o zaman ben özüm necə davranardım, ben onu bilmirəm. Yani sadece tutaq ki, elə bil ki, bir o kənardan baxana döyüş asad gəlir misalı, kənardan baxıb qiymət verirsən, amma sən özün o situasiya düşsən, neyi deyərsən? Ona görə mən heç kimi qınamıram. Mən bu mətbuatda sevilən, sevilməyən, tanınan, tanınmayan, tutaq ki, nə qədər, neyin isən elə... Bu televiziyaların bolluğunda, zənginliyindəki vəziyyəti istəyirəm. Mişahin neyin bol, edin? Bu, yani məsələ üçün dedim. Onun bolluğunu bir səhz... Bolluq nə verir? Bayaq dediğim verir. Bolluq onu verir ki, bax, sutka 24 saatdir düzdür. Sən azı bir olmasa bir 4 saat yatmalısan. Hə? Bir de indi iş gücü var, getmək, gəlmək falan. Burada qalır sənə biri, ən yaxşı halda 10 saat çıxa bilərsən. 10 saatdə sən bugün baxılması vacib olan efirlərin hamısına baxmaq imkanı yoxdur. Sutka 30 gün deyil. Onu verir ki, sən bir kusok oradan, bir kusok oradan, bir kusok oradan. Əslində aldığın informasiya hamısı yarım çıx və bir veriliş haqqında fikir bildirmək filan üçün gerek sən ona dəqiq baxa, hətta bir neçə dəfə baxasan. Sən imkanların yoxdur. Onu verib ki, hər şey hər yerdə yarım çıxdı. Yox, bir şey var. Yarım çıxdı. Məsələn, Reaksiya TV-di, Kanal 13-dü, Laf TV-di, Xural TV-di, bunlar oturuşdular. Yəni, bir neçə ilə, Laf TV-di, az bir vaxtda, bir ilə,
100 minə gəldi çatdı. Məsələn, reaksiya TV 250-ni keçib. Yəni bunların içində faydalı şəkildə ortaya da çıxmaq var da. Yəni bu da ola bilərdi. Bizdə isə nə gedir? Faydalı ola biləcəyimiz halda faydalılarımızı qaralamaq. Bir dislayk siyasəti var. Mən o 100 binləri dadı çox da qəbul etmirdim. Orada onun bəlirli səbəblər var, ona inməyəcəm. Amma tutaq ki, biz, mənim, sənin onun istəyin nasıl deyil. O şey ki var, onu qəbul etmək zorundasən. Mən qəbul etmədim, mən tanımıram, məşə, o kimdir ki, onunla belə bir filan. Yəni, amma bu dedim, o bolluq əslində o dediyim məsələdir. Biraz o yaradılır. Çox olduqca səslər bir-birinə boğur və biraz da onları qarşı-qarşıya gətirirsən, qarşı-qarşıya. Yəni, medyalar, efirlər, efir adamları özlərinlə savaşıb əsas mahiyyətini dururlar. Jurnalistikanın, jurnalist sözün tərcüməsini bilirsən də. Jurnalist sözün tərcüməsi haqqın yanında duran deməkdir. Aydınla Sərdarın özlərinin o düşündüyü haqq bildikləri şey ola bilər. Amma haqq iki cür ola bilməz. Həm Aydınla haqqı, həm Sərdarın haqqı olmur. Bütün mümkün olduğu qədər, yəni əslində genəldə jurnalistikanın və jurnalistin öz davası olmamalıdır. Cəmiyyətin, toplumun, bax, bir neyi qədimdən, yaranışından belə olub da, biz daha çox cəmiyyətin, toplumun dərdlərini danışmaqdansa, bax, ardınca bir adam bir söz dedi, sən də çıxırsan ona cavab verirsən, o da sənə cavab verir. Sənə elə gəlmiş. Və nəticədə fəzada bu səslər bir-birindən toqquşur. Hamısı da əslində, Aydın bəy, bu məsələlər elə belə deyil, yox yerdən, təsadüfdən yaranmır. Və bugün Azərbaycanda hakim olan zihniyyət var. Həmin zeyniyyətin hədəfləri Azərbaycanı və indiki duruma gətirmək və bundan daha betər eləməkdir. Və o zeyniyyətin Azərbaycanda yaratdığı sistem, rejim, bax, hamısı təhsil olunur. Əvvəl yaradılır, o qarşı-qarşıya gəlmələr, elə şərait yaradılır ki, tutaq ki, Adin Caniyevlə Sərdar Əlibəyli bir yerdə olsalar, yanaşı dura bilsələr, xeyli cəmiyyətin toplum problemlərində irəliləyiş olar. Elə şərait elə qururlar ki, istər-istəməz Aydınla Sərdar toqqaşır və bunlar bir-birinə toqqaşdıqca həm bunların öz problemləri böyüyür, həm də cəmiyyətin problemləri böyüyür. Və bugün Azərbaycanda hakim olan zəhniyyətin hədəfində Azərbaycanı... De, yaxşı, sən o zəhniyyətə qarşı çıxdı. Mən bütün ömrümü, bütün şüurlu ömrümü o zəhniyyətə qarşı mübarizə davada keçdim. Təki onunla kifayətlənmə də, bir çıxış yolun tap. Ki, nətər Aydınla Sərdar bir olsun, Həsənlə Hüseyin bir yerdə olsun və o variantı təklif eləməlidir. Və bizim bugünkü görüşün məqsədi odur ki, biz bunları bilirik, amma əməl etmirik. Çox rahatdır. Azərbaycan mediasında indi çox adamlar var, çox, sayı hesabı yoxdur, amma bu medianın yazılmamış qanunlar var da, yazılmış, yazılmamış. Bəlirli prinsiplər var. O prinsiplərə riayət etdiksə, hamımız, sən də mən, biz avtomatik bir yerdə olacaq. Yoxsa yadında da redaktorlar yığıldılar, bir-birini tənqid eləmək haqqında müqavilə imzaladılar. Bax, işi pozan odur. Niyə müqavilə imzalıysan? Jurnalistikanın o prinsiplər var da, əsas, təməl prinsiplər. Hamı ona riayət eləsin, həm də o jurnalist olmanın bir göstərisi. Sən geçək jurnalistsən, yoxsa yox. Gəl Aydınla bir-birimizi tənqid eləmək, qabağımıza da kim çıxsa əxliyyət keçək. O zaman biz onların haqqına girmiş olacaq, fikrimi də bildinmi? Yəni, bir yerdə olmanın tək yolu var. Hamı əvvəl o prinsipləri... O prinsipləri kim müəyyən eləməlidir? Prinsipləri özü var. Hanı? Cəmiyyətin, toplumun bu qədər yazılan qanunlar, yazılan qanunları konstitusiyalar dəyişə bilər, formatlar dəyişər, farmasiyalar dəyişər. Amma toplum yaranandan, cəmiyyət, insanlıq, bəşəriyyət yaranandan o yazılmamış qanunlar var, da mı söyləmiş? Kim də biləm? Bu, qonşunun qızınla evlənə bilərsən. Bacınla olmaz, kim dəvil deyim. Bax, mətbuat üçün də belə təməl prinsiplər var. Hamı ona riayət edəndə biz bir yerdə olacaq. Yox, əgər onu, o prinsipləri haradasa öz mənim xətirmə, sən dostunun xətirinə ayaqlayacaqsansa, o zaman birlik olmur. Bir yerə də gəlib müqavilə imzalamaq adamlar bir yerdə ola bildilərmi? Nə qədər müddət davam edir onların müqaviləsi? Yadında da sən o işin içində. Birlik çəkmə. Yəni, süni o ortaya atılan fikirlər, ideyalar, süni ideyalar çox yaşamaz. Və deyirəm, bəşəriyyət yaranıb, gəlib bu sivilizasiya indiki səviyyə çıxıb düzdür.
sen temel şeyler var, onu pozma olmaz, tabular var. Bu onu hiç kim içeride yazmayayım, hiç kim təyin eləməyim. Yani cəmiyyətin, toplumun, bəşəriyyətin özü inkişaf mərhələsində o yerlərə gəlib çıxır. Onu hiç kim pozmur məsələn üçün. İndi bilmirəm, yer üzündə elə millət qalıb ki, məsələn üçün bazısından qardaş, bacının qardaş evlənməsi problem olmasın. Var mı elə bir millət? Yoxdur. Bunu hiç kim yazmayıb, bax, içəridə yazılmayıb bu. Əvvəllər doluqda belə şeylə bilsən də. Yani indi də mətbuatın təməl, çox təməl prinsipi, məsələn nə? Heç vaxt heç kimə təhqir, ağır təhqir, şəxsiyyətə toxunmayacaq, adamların şəxsi həyatına ümumiyyətcə müdaxilə eləməyəcəksən. Ümumiyyətcə, nə olur olsun, nə yapır yapsın, jurnalist qanışı filan kəsin şəxsiyyətini didikli deyil eləmək deyil. Yox, onun üçün sarı mətbuat var da müdaxilə eləyir. O sarı mətbuatsa da öz içində. Yani mən bu ortada olan, söz sahibi olan adamlardan danışıram, tutaq ki. Ama ben her zaman çalıştım o dedin, zihniyetlə mən savaşıram. Ama bayağı onda dedim, hamı qəhrəman deyil. Bu zihniyetlə savaşmaq Azərbaycan çapında çok ağır şeydir, çok ağır. Ben öyle böyle demirəm. Neyine, yıxılaq öyle? Yok, ölmeyeceğiz. Niye ölürük ki? Ben, mesela üçün, toplum o kadar bu siyasette, medyada, ondan sonra, bak bu qeyri-hökumət təşkilatları, hüquq müdafiə təşkilatları filan, bunlar hamısı zihniyetlə savaşmaq üçün aslında ortada olmalıdırlar. Ama bunların yaradılışında o yoxdur axı zihniyetlə. Bunlar zihniyeti yaşatmaq üçün yaradılıblar. Zihniyeti yaşatmaq üçün yaradılan və o yaradanın ixtiyarında, idarəsində və təslimiyyətində olan istər media olsun, istər siyasi təşkilat olsun, istər o zihniyetlə savaşa bilməz. Görüntü sənə verir ki, belə deyək ki, fasadında görsənir ki, orada yazılıb ki, bu zihniyetlə mübarizə atdı. Amma mahiyyətində o zihniyetin xeyrinə işləyir. Belə qurulub, bu yıxılıb böyle. O yenə deyirəm, insanların biraz daha təhtəl şuur olarak sən anlamalısan ki, burada bu gedən bu proses, niyə Azərbaycanda adicə bir tərtər məsələsi var, düzdür. Bu dəqiqə burada çıxaq, bu koridorda sigaret seçin, adama bir şillə vur. Bir saatdan sonra burada bilsən nə olacaq? Polis, polis, 30 adam gələcək, 40 tane maşın gələcək, tutacaqlar, aparacaqlar. Orada bu idarədə, nə bilim, yazacaqlar. Və bir də görəcəksən ki, bir 1000 səhifəli, 2000 səhifəli cinayət işi yazılıb, düzdür mü? Tərtər o qədər ki, danışılır filan olur. Sanki heç nə baş vermir, niyə belədir? Niye belədir? Bəs bu ölkənin, bu boyda toplumun, dünyanın gözü karşısında bu ölkənin hüquq mühafizə sistemi niye bu kadar tərtər məsələsinə loyaldır? Bak o zihniyetin getirdiği və zihniyetin həyata keçirdiği büyük bir əməliyyatdır. Və zihniyet qadağan eləyib onu. Heç kim buna girməyəcək. Toplum özünü öldürsə belə. İnsanlar havari şeyler getirəcək. İndi bu... Hələ ki belə gedir da insanlar biraz da bu Azəri Fridon məsələni böyüttü. Bəlkə də biraz o... Yəni Azəri Fridon'a qədər Ərəstun Orucu da yazıb, mən də yazmışam. Tərtər məsələsi... Tarixi nəcən deyim, 2020-ci il 11 mayda yazmışam ki, tərtər işi əslində ən böyük hərbi cinayətidir. Biz bunu bir-bir aparıb adamlara göstərək. 2017-də tərtər məsələsi ki, elan olundu filan. Üçüncü gün mən də yazdım ki, böyle bir şey olabilməz, mümkün deyil. Yani o boyda xəyanət, yani biraz da mən bu hərbidən bir başım çıxıraq. Ama ayrı şey var, mən yazdım, sən yazdın məsələsi deyil. Bu yaradılır, həyata keçirilir və bütün ölkənin, deyirəm, Azəri Fridon biraz məsələni uzatdı, həm də böyüttü. Ama nə baş verəcək? Gec-tez, bax, uşaqlar böyür. Bu işkəncə görmüş adamların oğulları böyüyür. Onlar böyle kənardan çox ağıllı görsənirlər. Hamı da bərəkallıq deyir. Və günlərin bir günü, bir gecədə 15-20 adamın kəlləsi gidəcək. Və həmin uşaqlar atalarının qisasını alacaqlar. Kim deyə bilirəm? Bu zihniyyət də onu istəyir. O zəncir varır, yoxsa bizi orta çağa aparırlar. Artıq Azərbaycanda 10 minlərlə adam var ki, 10 minlərlə, ha, bu çox dəhşətli bir şeydir. Bunların bax zaman-zaman, ne bileyim, hər öz düşmənini tanıyır. Azərbaycanda vəziyyət biraz yer-yerindən tərpənən kimi, 10 min adam bir axşam qisas almağa gedəcək, hamı öz düşmənini bilir. Birinin oğlunu tutublar, birinin özünü tutublar, birinin anasına gözünü tutub, düşüb oğlunu tutub, oğlu bilir onu.
birinin arvadına gözünü düşüb, ərin tutublar. Bunlar bu ölkədə elə şeylər olur ki, hamısı da hamının... Artıq jurnalistikanın problemi deyil. Jurnalistikanın problemi işıqlandıra bilər. Biz jurnalistik olaraq... Və elə ona görə deyirəm. Bu məsələləri... Bu mətbuatın düzəlməsi üçün birinci lazım ki, bu xalq özü durursun. Əvvəla bir dəfə... Yox, mən başlayıb dedim, baxın, sənin toplum nədirsə, jurnalistikada olacaq. Jurnalistik toplumdan kənarda deyil ki. 2004-cü ildə bir dəfə bizim dostlardan birindən dəvət elədilər ki, bu baş redaktor olacaq, sən mavin işdə. Mən də baxdım ki, bunun yazısın ilk köşəsini mən vermişəm. İndi nətər gəlib işləyəcəm? Dedim ki, əfəndim, onu da çox istəyirəm sizi də, amma mən işləməyəcəm. Dedi, niyə? Dedim ki, Azərbaycanlarda bir məsəl var, hədis kimi danışırlar. Deyir, dəvənin sahibi öləndə dəvədən halallıq istəyir. Deyir ki, mənə halallıq ver. Deyir, hər şeyi sənə halal edirəm, amma o Aqsu aşırımında mənim noxtamı eşeğin quyruğuna bağladığında onu halal eləmirəm. Mən də ona istinadən dedim ki, əvvəla niyə noxtamı eşeğin quyruğuna verim ki, sonra da sən öləndə məndən halallıq istəyəndə verməyim sənə. Sən bəri başdan buna etiraz elə də. Niyə sən 10 min adamın və yaxud Allahın qisas alacağını gözləyirsən? Özün imkan vermə də. Cəmiyyəti ona hazırladı. Bu jurnalistikanın işi budur. Jurnalistika bir daha deyirəm. Biz tutaq ki, tərtər cinayətini jurnalistin dediyinlə həll eləmirlər. Cəmiyyəti orta çağır. Uşaq pulunu da jurnalistin dediyinlə vermirlər. Onun üçün gedirsən deputat seçkisinə, deputatını seçirsən və ondan tələb edirsən, o Milli Məclisdə uşaq pulu məsələsini qaldırır. Deputat İstintaq Komissiyası institutu var da. Nətər olur? 20 yanvar qırğının üstündə deputat istintaq komissiyası yaratmağa nail olursan, həmin xalqdır da, ölməyib ki həmin xalq. Həmin deputatlardır da, indi də deputatdır. Həmin adamlardır da, indi də çıxır televiziyalarda danışır. Sən deputat istintaq komissiyası yaratdırırsan və ona nail olursan. O gəlib tələb edir də. Nətər olur? Elçibəyi yola salmaq üçün, Heydər Əliyevi gətirmək üçün deputat istintaq komissiyası yarada bilirsən, tərtər işi üçün yarada bilmirsən, niyə tələb eləmirsən? Bu axı jurnalistikanın işi deyil. Yox, jurnalistikanın işi deyil. Jurnalistikanı tərəf olmaqdan necə xilas eləmək lazımdır? Ondan danışmaq lazımdır. Jurnalistika üçün, tutaq ki, indi deyirsiniz, sən də deyirsən, ağıllı saydığın başqa adamlar da deyir, başda sən olmaqla ki, jurnalistikaya reklam şəraiti yaradılmalıdır. Reklam şəraiti yaradılan adam, onu deyən adamlara həmişə deyirəm. Deyirəm, 20-ci ildə Azərbaycan parlamenti niyə təhvil təslim aktına qol çəkdi? Çünki təkib çoxsaylı idi, çox partiyalı idi, müxtəlif xalqların nümayəndəsi vardı. Onun vecinə deyirdi, Azərbaycan müstəqil olacaq, olmayacaq. Yəni, zamana uyğun addım atmalısan. Bir gün sən, tutaq ki, mediaya şərait yaratsan, Rauf Varifoğlu müxalifətçilik eləyəcək. Yox, mən onu demədim. Aydın, elə də öyle. O, bütün dünya bunu keçmir. Biz velosipedi təzdənən icad eləmək istəyirik. Sən dünyaya... Ona görə problemlərimiz yaranırıq. Velosipedi təzdənən icad eləmək lazım deyil. Azərbaycan da bu dünyanın bir parçasıdır və gec-tez bu olmaq zorundadır. Medianın işi bu günləri, o işi prosesi sürətləndirmək və sadəcə belə dək də, bax o, məsələ uşaq pulu aldı-almadı məsələsi deyil. Bizi uşaq pulu məsələsini boş verir, bizi orta çağa qaytarır bu zehniyyət. Orta çağa, toplum olaraq, Azərbaycanın. Və biz qan davasına gedirik, bilirsən də bu nəsil davası, qan davası. O zehniyyətdən xilas olmaq üçün jurnalistikanın rolun və yerindir. Bizim işimiz, onu da bilməm də Azərbaycanda 26 layihə var. Bizim işimiz bu toplumu. Bax, bu daddan çəkindirib, bu zehniyyətin yönləndirdiyi məsafədən çəkindirib, tam əks istiqamətə. Çağdaş dünyanın getdiyi yola aparmaqdır. Necə çəkindirmək, onu de. Necə, heç də, hamı öz yerində biraz vicdanlı olacaq, ayrı heç nə lazım deyil. O reklam, o pulparazad məsələsi indiyə kimi yaşamışıq, məsəl üçün bizə heç kimi, mən konkret adam bilmirəm. Mən bu qədər ildə indi çox şey danışırlar. Mən məsələm üçün doğrudan, Bicek müdürü səviyyəsində təklif olmuş, Sərdar Əlbəyli, yazıb pozisyonda. Mən görməmişim, qardaşın, hamı deyir, əməyə gəldirər, təklif elədirər. Biri deyil, mən qovdum, biri deyil, razılaşmadım, amma mən belə şey görməmişim. Amma mən yaşayıram həm də, ölkədə yaşayıram, düzdür. Heç kim, məsələ acından ölmək məsələsi deyil. Əsas məsələ, medianın işi heç nəyə baxmadan, hər şeyə, biraz da bəzən risk alırsan, nəyin üzərinə? Onun üzərinə ki,
Bizim həm də mənim heç böyük davam yoxdur ki, mən indi bu toplumda mən bu qaqaşın davasını aparıram bu ölkədə. Mən istəyirəm ki, mən öləndən sonra qaqaş ortalıqda qalmasın. Kimdə bilər. Bu qaqaş ortalıqda qalmasın deyə bu ölkədə indəmi də var, dayı da var, xala da var. Hamısı da indi qaqaşın xətrini çox istəyirlər amma dövlət. Dövlətimiz yoxdur bizim. Biz hər şey eləyə bilmişik. Bu arada dövlət qura bilməmişik. Və bir halda ki, bir adam çıxıb deyirsə ki, bu ölkədə dövlətin adı İlham Əliyevdir. Uzun mən də deyirəm ki, bu dövlətin ömrü İlham Əliyev qədər olacaq. Düzdür. Yəni, genəldə İlham Əliyev var, amma dövlət yoxdur demək. Kim də bildim. Dövlət də yoxdur deyə, biz bütün gücümüzlə, bu media filan dövlət quracaq, dövlət quruluşuna çalışacaq. Və təşviq eləyəcək, topa, cəmiyyətlə bax, bu efirlərdə danışırıq, yazırıq, pozuruq. Hər şey dövlətləşməyə gətirməli. Dövləti olmayan toplumun gələcəyi yoxdur. Dövlət nə deməkdir? Niyə yoxdur dövlət? Bax, dövlət tanrı kimidir. Da. Dövləti heç kimsədə görmür. Salamlaşmır onunla, görüşmür üzbəyüz. Amma dövlət hər yerdə hər şeyi görür. Və gərəkəndə haqlıya haqsızı, haqqını, haqsıza da cəzasını verir, hər kəsində yerini göstərir. Biz o gözə görünməyən, amma hər şeyi görən o sistemi qura bilməmişik. Ona görə tərtər məsələsi heç kim vecinə deyil. Və təkcə tərtər deyil ki, Tovuz var, Nardaran var, Gəncə var. Ondan sonra hələ bizim bir yadımızdadır mı əsgər ölümləri nə qədər artdı ki, hətta gediş ştatlara çıxan. Distrafiyadan, aclıqdan. Təkcə distrafiyadan yox. Bax, bu günlərdə bir məsələ böyüyüb gedir. Bunlar elə-belə görüntü olaraq kiçik məsələdir. Toplumun, cəmiyyətin reaksiyasını, nəbzini yoxlayırlar. O Nərmin məsələsi var Tovuzda. İndi böyüyüb gedib haralara çıxıb. Adi bir cinayət idi, adi sıradan bir cinayət. Uşaq itdi, sonra da tapıldı, apardılar, bastırdılar. İndi gəlir çıxı ki, ortaya nə var? Yəni, bir kənddə, Azərbaycanın bir kəndində, məsəl üçün gedib bir adamın, bir qızına, uşağına belə, belə tərs baxardın zamanında, düzdür. Heç o, onun da adı yox. Qonşular, qadınlı, kişili, daşqalaq eləyib öldürərdilər adamı. İndi bir kənddə, balaca bir kənddə, bax, bu eksperimentdir. Bu qədər oyundur quzurlar və bu qədər oyundur bəlli gəlib, o qədər hələ də heç ara çıxmayıb. Və o kənd, o cəmaat niyə rahatdır belə? Niyə o cəmaatın verir? Deyirəm də bir zaman, məsələn üçün 10-15 il bəlkə də 30 il, 40 il bundan qabağa, sən o kəndə girib bir qadına, bir qıza əri də baxa bilməzdin. Nə baş verib o kənddə? Kənd niyə rahatdır büyük? Kənd necə yatır o adamlar yata bilir? Niyə o adamlar öz qızlarının, öz, bax, o yaşda, Nərmin yaşda deyəcək qızların taliyindən narahat deyirlər. Eksperimentdir. Əgər kənd narahat olmadısa, artıq növbətisi gələcək, artıq növbətisi gələcək deməkdir. Nardaran indi belə yeri gələndə yadındadır, Nardaran Allah Allah demirdi. Hə? Nardaran bu gündə orta məktəbdə kiril əlifbasından oxuyur. Bilirsən mi onu? Nardaran ümumiyyətcə bu hökuməti tanımadı başından. Və həmin Nardaran girdilər, bax belə, Rus demişkən, naqlim obrazam, səs çıxmadı. Eksperiment qoydu, alındı, Nardaranın dalınca Gəncə gəldi. Gəncənin dalından Tərtər gəldi, Tərtərin dalından Tovuz gəldi. Bu medianın işi zamanında bu olacaqları və bizi haraya aparırlar? Topluma xəbər verməkdir. Medianın işi xəbərçilikdəm də. Topluma deyəcəksən ki, bax səni bu yolla, maşınla aparırlar. Buradan sola dönməsən, sən bu uçurumdan uçacaqsan. Və toplum fərqində olmalıdır ki, bu sürət onu uçurumdan uçurdacaq. Ona görə vaxtında sürətini alsın ya da sağa sola dönsün. Bizim medianın işi bu olacaq. Yoxsa nə bilim orada. Mənim heç zaman, mənim İlham Əliyev dərdim yoxdur ki, mənim Əli Kərimli dərdim yoxdur ki. Mənim üçün bu ölkədə kim dövlət adına, dövlətçilik adına hər hansı şəkildə normal, müsbət, yəni ağıl kəsəcək dərəcədə addım atacaq. Mənim başım gözüm üstündə İlham Əliyev də ola bilər, Mehriban Əliyev də ola bilər, Əli Kərimli də ola bilər, Cəmil Həsənli də ola bilər, Etibar Məmmədov da ola bilər. Yəni mən heç cavab onu düşünmədim ki, mütləq Əli getsin onun yerinə aydın otursun. Mən o şey, o bizi bu günə kimi məhz o yönünə yönləndirdi. Baxın, istənilən bir siyasi liderin tərəfdarının, istənilən ha fərqi yoxdur bu gün Azərbaycanda. Tərəfdarının yanında elə belə yüngül varı, o çalışacaq sağ sübut eləsin ki, ölkənin yeganə xilası budur. Mən hər zaman dedim, Türkiyənin yeganə xilası Erdoğansa Türkiyənin gələcəyi yoxdur. Azərbaycanın yeganə xilası və xilasçıları İlham Əliyevsə Azərbaycanın gələcəyi yoxdur demək. Və
Bəs niyə? Bəs dava onun davasıdır ki, jurnalistika həddən artıq siyasiləşib. Siyasiləşmək məsələsi deyil. Biz zamanı gələrsə, gələndə... Sən indi jurnalistikanın problemlərin yox, siyasətin problemlərin deyirsən, xalqın problemlərin. Qardaş, jurnalistikanın özü də, onu ki deyirəm, dövlət olacaq, dövlətin media siyasəti olacaq, dövlətin sosial siyasəti olacaq, dövlətin iqtisadi siyasəti olacaq, dövlətin səhiyyə siyasəti olacaq. O, baxın, Rusiyada, Türkiyədə, harada, televiziyalar hamısı danışan, yazan, pezan, oralarda da çoxdur da. Amma onlar, bugün Rusiyada, efirlər, baxın, fikir verin, jurnalistlər generallardan daha radikaldılar. Məsələn, Azərbaycana qarşı, yeri gələndə Ermənistana qarşı, Gürcistana qarşı, media, bir var general əlində topu tüfəngi, o dövlətin gücünü bilir, onun əlində nəyi var. Amma adi sıradan aparıcılar efirlərdə, generallardan daha radikal və daha sərtdirlər. Niyə? Mediyası, dövlətin media siyasəti o medianı hər zaman dövlətin maraqlarına xidmət eləməyə yönləndirəcək və həm də media toplumun və o toplumu təmsil edən dövlətin maraqlarına çalışacaq. Bizdə dövlət yox deyə hərə özünə bir dövlət tapıb. Məsəl üçün, bir şahin deyir ki, gənə söhbət orə gərək daddı, Azərbaycanın adı, dövlətin adı İlham Əliyevdir. Tutaq ki, Fuad Qəhrəmanlı deyir ki, Əli Kərimlidir. Oturur evdə söhbət edir ki, 10 ildən sonra Əli Kərim olacaq, ondan sonra mən olacaq. Bunlar gör, ya kişi, bugündən sabaha heç kimin ümidi yoxdur. Bugün ən qüdrətli adam kimdir? İlham Əliyevdir. Sən bir saat ərzində elə danışdın, az qalıram, deyəm ki, Azərbaycanın meydin qoyun tabuta, onun bir çiğinin bir tərəfinə Sərdar çiğin versin, bir tərəfinə mən çiğin verim. Qardaş, budur da, Əhməd Avoğlunun nə deyir, dadın... Zərdabinin əlində çıxışı yadındadır. Qəbri üstə. Oradan buraya bir adım getməmiş, bəli. Məsələ odur, bax, tabut ortadadır. Rüstəm Behrudu yazmışdı Azərbaycan. Biz ya bu tabutu çinimizə alıb dəfin eləməyə aparmalıyıq. Ya da Şeyx Nəsrullahlıq eləməliyik. Ya da Şeyx Nəsrullah yox. Çağdaş dünyanın yoluna gedəcək. Bu zaman Azərbaycan tabut olmaqdan çıxıb vətən olacaq. Hələ ki Azərbaycan tabutdur. Və baxın, müharibə oldu bu qədər, düzdür. Müharibə gedəndə, hətta mənim özüm də, mən deyirdim də, özümə düşünürdüm ki, bir var qalib xalq, bir var məqlub xalq. Qalib ordu, məqlub ordu. Və mən düşünürdüm ki, qalib ordu ilə bu cürə davrana bilməyəcəklər. Qalib ordu ilə məqlub ordudan daha betər davrana bildilər. Niyə nədir? Siniriblər, hər şey, o tabutdur da, öldü, meyiddir bu, sən deyir, zorla biz öyle belə, o Aztv-yə baxırsan da gül, çiçək, gözəllik, elə bil ki, cənnətdir bura, düzdür. Aztv-dən kənara çıxırsan heç nə yoxdur. Yəni, biz özümüzü aldatmaqdan yox, bir dədə, mən çox yazılarım da var da, mən məsələm üçün proqnoz vermişəm mən, 10 il bundan qabaq yazdıqlarım bugün birə-bir yerinə gəlir. 10 il qabaq mən bunları deyəndə aydın. Çox adam, dostlarlar, siyasilər filan. Mənə deyirdilər ki, sən rəhləri çox tündləşdirirsən. Bugün gəlirlər, deyirlər ki, qardaş, sən bunları haradan bilirdin belə? Bir dəfə bu, indi belə bir zat deyil də, Rəhəm bəy madə deyil ki... İndi proqnozumu de, növbəti 10 ildən sonra baxarım. Valla bu gedişat, mən demişəm, 10 il bundan qabaq demişdim, o fikirdə qaldım. Bu gedişat Azərbaycanı ən yaxşı halda təkrar işğala, ən yaxşı halda. Ən pis halda xəritədən silinmə yaparır. Və gün gələcək ki, biz özümüz, bax belə, hələ o ağlımız çatsa, ki, zorla özümüzü işğala verəcəyik ki, özümüz bilə-bilə. Ki, bəlkə 100 il keçər, 150 il keçər, övladlarımızın damarında qan tərpənər və yenidən Azərbaycanda nəsə olar. Bu gedişat, mən 10 il qabı gündə fikirdəyim, bu gedişat Azərbaycanı ya xəritədən silinməyə, amma bizim üçün, Sərdar, onu tək sən deməyib, səni mən də yazmışam, Azərbaycan müstəmləkə olmağa susayır. Mən demirəm ki, aydın, o dəfə bir şey olmaq. İndi proqnozunu dedin. Proqnoz deyirəm də, bu siyasət durdurulmasa, bu medianın da, siyasətçilərin də, ölkənin ziyalı kəsiminin də, ağlı başında olan hər kəsin bu bir görəvdir artıq. Bu yağın yerində insan qalaraq yaşamaq bir görəvdir artıq, insanlıq görəvidir. Hamı gücü bir yerə qoyub, bu gedişatı, bu zehniyyəti durdura bilməsək, Azərbaycanın yaxın 10 ildə Azərbaycan ya ümumiyyətcə olmayacaq, ya da Rusiyanın quberniyası olsaq cəhənnəm. Hələ ola bilər ki, tamam ayrı ki, Ermənistanın quberniyası olmaq necədir sənin üçün? O qədər də olmaz. Yox, yəni, görürsən mi? Bu bayaqçı söhbətdir, rəhinlər tütləşdirilir.
Ama seni artık özünden çıkardılarsa, benim için eğer ben köle olacağım ki benim için ne farkı var? Yo Almanya'da, Japonya'da, Çin'de ya Ermenistan'da ne dəxli var ki? Şimdi bildiğim. Serdar Bey, jurnalistika için, vətən için, bu düşüncələrinə, bu yangına göre sağ ol dəvət için. Ama ben görüntüde ne görürüm? Ermənistanın özünün yeryüzünde silinmə prosesi gedir. O kadar da bədyuman olmayaq ama doğrudan Azərbaycandakı indiki durum ona doğru aparır. Sanki Azərbaycan bəyan edir ki, mən daha bu kadar müstəqil oldum, yaxşı da bir dəstə Kürd, Rus, Erməni çetesi Azərbaycanın bütün sərvətlərini çapıb talayıb yerləşdirdi xaricə. İndi deyir ki, gəlin götürün, qoy bizi ittiham eləməsinlər. Bütün xalqı təslimiyyətə aparmağa hazırdılar. Aynen. Ama görək indi dünyanın düzəni ayrı yerə gedir. Sadəcə diri qalmaq lazımdır. Sağ olun dinlədiyiniz üçün. Serdar Bey'in elə o fikrini bir cümlə deyim, başlığa çıxartmaq istəyirik ki Azərbaycanı tabutdan çıxarıb vətən eləmək lazımdır. Buyur. Bir fikrimle deyim, bitirək. Sən bunu o kadar məhkim olubsan, həmişə öyrəşibsən son söz deməyə. De. Bizden dünən axşam ne dedim? Dedim, baxın, tərtərdə zorlanan zabitlə, əsgərlə, parlamentdə tərtərdə fizik olarak zorlanan əsgərlə, parlamentdə söz deməyə zorlanan ya da deməməyə zorlanan deputatın hiçbir fərqi yoxdur. Bu ölkədə hamını zorlayıblar. Kimini söz deməyə, kimini yalan danışmağa, kimini susmağa, kimini bax belə o putulkuya oturmağa, kimini nəyə. Bu ölkədə bu görevde olan, olmayan, nə bilim, hamını herkəsi zorlayıblar. Serdar, sən o dediyin fikri elə bir yerdə yaz ki, gələcək nəsillər bilsin bir günümüz doğrudan deyilədi. Vəziyyət budur, kardeş. Mən Tahir Kərimli, baxdınız da orada Tahir Kərimli çıxıb üzr istəyib filan eləyim. Ya adam bu qədər yani. Elə şeylər var ki, misal üçün mən başa düşürəm da, üzerinden keçmiyor. Ama Tahir Kərimli birdenbire diyor ki, ben parlament sədrimizin Azərbaycanı bir neçə dildə, bir neçə ölkədə necə təmsilini şahid olmuşam. Müsaadin niyə şahid olmuyor buna? Haradadır bu xanım babşı? Bunu son vaxtı kim harada görüb? Serdar, bir dəfə Space Televiziyası Habil Əliyevdən veriliş hazırlayırdı. Danışdılar, bitirdiler, Habil də çalır. Titir getdi, müəlliflər getdi, hamısı getdi, söhbət bitmədi. Bizim ürəyimiz doludur. Əziz tamaşaçılar, bilirik, vaxtınızı alırıq. Vaxtınızı halal edin. Sağ olun. Sağ olun.